Regionlardan birində 14 yaşlı qızın hamilə olması ilə bağlı bizə müraciət daxil oldu icra hakimiyyəti tərəfindən və uşağın yerləşdirilməsi istiqamətində həm polis bölməsinin rəsmi məktubu və icra hakimiyyətinin müraciəti əsasında biz uşağı qəbul etdik. Uşaq 13 yaşından anadan ayrı münasibətdə olduğu kişinin evində olub və xoşagəlməz davranışları olan bir ailədə qalıb və hamiləlik baş verib. Hal-hazırda bununla bağlı hüquq mühafizə orqanlarında, ümumiyyətlə həmin rayonda istintaq gedir. Adam həbs olunub. Qız indi artıq 7-ci ayın içindədir. Gələn kimi dərhal qızı xəstəxanada yoxlamalardan, ginekoloji yoxlamalardan keçirtdik. Həftələri dəqiq təyin olundu. Səhhətində müəyyən problemlər var idi. O istiqamətdə həkim müalicəsi təyin olunub, müalicə aparılır. Psixoloji durumunu ilk olaraq orta qiymətləndiririk. Çünki heç özü də dərk etmir ki, bu ona qarşı olan bu zorakılıqdır, yoxsa nədir? Ancaq elə bir söz deyir ki, mən özüm istəmişəm, amma onunla iş apardıqca bəzi məqamlarda özü də şiddətin olduğunu etiraf eləyir. Uşaq dünyaya gətirəcəyi uşaqla bağlı konkret bir söz deyə bilmir. Amma hüquq mühafizə orqanının əməkdaşı və icra hakimiyyətinin əməkdaşı ilə eyni zamanda azyaşlının anası da təhvil verilmədə iştirak eləyirdi. Ananın özünün qucağında 3 aylıq uşağı var idi və ananın da davranışları heç də normal deyildi. Ana hətta onu da bildirdi ki, elə mən bu uşağı da qoyun burada gedim. Yəni yüngül həyat tərzi sürməsi ilə bağlı düşünürəm ki, vəziyyət bu yerdədir. Hal-hazırda azyaşlı qızla bağlı, yeniyetmə ilə bağlı iş aparılır. Sağlamlığı istiqamətində Mama Ginekologiya İnstitutunda qeydiyyata salınıb, müalicələri davam etdirilir.